Bizim də borcumuzdur şəhidlərimizi anmaq. Bundan qabaq olan tədbirlərdə də iştirak edə bilməmişik. Bəzilərində ola bilsin iştirak edə bilərik. Bizi üzürlü sayın, yol məsafə baxımından biz biraz ola bilsin çatdıra bilmərik. İnanın ki, hər zaman qəlbimiz sizlədir. Onlar real döyüş iştirakçılardır. Onlardan öyrəniləsi çox şeylər var. Ona görə hamınıza təşəkkür edirik. Şəhid ailələrinin, şəhid atalarının, şəhid analarının, bazılarının, qardaşlarının qarşısında baş əyirəm. Allah var eləsin ki, bir günlərin duruş göstərirsiniz, nümunə olursunuz. Valla şəhidlərimizin yeri cənnətdiydi deyiblər. Bəzi adamlar arxeynirlər ki, elə bir şey yoxdur. Şəhid ailələr, şəhid ailəsinin üzvləri də bundan geridə qalan həyatını elə yaşamalıdır ki, Allah Taala qovuşdursun. Onsuz da kitabımızda da var, hər kəs öz yerinə cavab verəcək. Qardaş qardaşa, ata oğula, oğul atanın yerinə cavab verməyəcək. Sağ olun, var olun, belə işləri gördüyünüzə görə. Valla təqdirə layiq işlərdir. Mən yenə də bir daha elə belə söz xatirinə demirəm bunu. Sizin bu Səlyan rayonunda görülən işlər, icra başçısının şəhid ailələrinə göstərdiyi qayğı digər yerlərdə nümunə çəkilir artıq. Belə-belə, qəhrəmanlar da belə yetişir. Hər kəs öz işində o şəhidlərin elədiyi qədər zəhmət çəksə, hər kəsin bir qulluğa başlayanda bir andı olur da, andına sadiq qalsa, valla mən deyəlim ki, heç qanunlara ehtiyac olmazdı, hər şey nizamdan gedərdi. Çox sağ olun, Allah var eləsin. Biz də bir daha bura dəvət etdiyiniz üçün hamımıza təşəkkür edirik. Çox sağ olun. Bu mətbuat orqanları da gəlib işıqlandırdıqlarına görə bunun miqyasını biraz da böyüdür, biraz da genişləndirirlər. Sizə də işlərinizdə müvəffəqiyyətlər arzulayırıq ki, belə bir işləri davam etdirəsiniz. Yəni, yaxşı görülən işlərə bərəkəllah deyərlər. Allah var eləsin. Səlyan bizim sayılıb seçilən bölgələrimizdəndir. Daim öndə olmaq ilə müharibə vaxtı, o göndərilən yardımlarla, o şəhidlərinin, qazilərinin sayı ilə hər bir şey bilinir, bəllidir. Azərbaycan zaten bu dəfə ayrılmadı, bir oldular. Xalqımızla, elimizlə yenə də yığışmışıq bir yerə. Burada şəhid bulağının, xatirə kompleksinin açılışına. Bizi bura dəvət etdiklərinə görə təşəkkür edirik rayon rəhbərliyinə. Valla nümunəvi işlər görülür. Yəni, ölkə başçısının müharibədən sonra şəhid ailələri, qazilər, şəhidlərin xatirəsinin əbədiləşdirilməsi barədə göstərişi olmuşdu. Kimləri buna layiqincə yanaşdılar, kimləri də yox. Səlyan şəhəri icra başçısı sağ olsun, bu işlərə diqqət qayğı göstərdi. Bu indi öz bəhrəsini verir. Valla biz burada çox şeyin şahidi olduq, gözəl bir hadisələrin. Yəni məktəbin önündə şəhid kompleksinin açılışı, bu gələcəkdə yetişəcək körpələr üçün göz yaddaşıdır. Burada o şəhid ailələrinin heç bir narazısılığının olmaması, icra hakimiyyəti ilə birlikdə mehriban münasibətlər quraraq belə bütün problemləri birlikdə həll etmələri bu bir şey xatırladır. Bu müharibə dövründə xalqımızın bir olması, dövlət başçısının, bütün qurumların hamının vəhdət şəklində bu qələbəni qazanması bu günlərim Səlyan şəhərində özünü göstərir yenidə. Baxmayaraq ki, bəzi yerlərdə bunlar biraz yaddan çıxdı, unuduldu. Ancaq Səlyan şəhərində qalır, sağ olsunlar, biz təşəkkür edirik. Elə belə də olmalı idi. Çünki Səlyan Xəlil Rıza Ulu Türkün torpağıdır. Allah ona da qəni-qəni rəhmət eləsin. Onun şəhid övladına da, şəhidlər bütün hamısı bizim unudulmayan yaddaşımızdır.